Bölgə TV və Ekoloji az bölgələrdə ətraf mühiti mühafizəsi ilə bağlı çəkilişlərinə davam edir. Lənkəran şəhəri bir saylı regional meşə təsərrüfatı mərkəzinin meşə ərazisi 2 tinqlikdən ibarətdir. Bu ərazilərdən biri 9 saylı, digəri isə 10 saylı dolay sahəsində yerləşir. 9 saylı dolay sahəsində ümumilikdə 9 hektardır. Burada iynəyarpaqlı eldar şamı, İtalyan şamı, sərv, qızıl şam və liva qara şamı ağac növləri mövcuddur. Bu ağac növləri həm səpin, həm də böyütmə sahələrində yetişdirilir. Ərazidə 6000 ədəd eldar şamı və 14000 ədəd sərv ağacı mövcuddur. Enliyarpaqlı ağaclar isə səpin üsulu ilə əkilir. Sahədə su çəni və suvarma sistemi fəaliyyət göstərir. Parnik sistemində səpin prosesi həyata keçirilir. Suvarma isə həm səpin, həm də yağıntı üsulu ilə aparılır. Ümumilikdə 9 hektar ərazidə çəpərlənmə işləri görülür. Hazırda 2300 ədəd stəkan palıd mövcuddur və 1 hektar ərazidə meşə bərpa işləri həyata keçirilir. Bundan əlavə 4 sot ərazidə ağcaqayın ağacları əkilib. Çəkilişlərimiz zamanı bir saylı regional meşə təsərrüfatı mərkəzində sahə rəisi vəzifəsində çalışan Qulzadə Firdovsi bildirdi ki, bizim hal-hazırda durduğumuz ərazi bir saylı regional meşə təsərrüfatı mərkəzinin tabeliyində olan Osa küçə meşəbəyliyidir. Ərazinin ümumi sahəsi 2905 hektardır. Ərazi həm meşə ərazisi, həm də tinqlik sahəsini əhatə edir. Daha sonra əlavə etdi ki, hal-hazırda olduğumuz ərazi 9 hektara yaxın bir ərazimizdir. Burada müxtəlif cinsli həm enliyarpaqlı bitkilər, həm enliyarpaqlı bitkilərin artırılması ilə meşə ərazisinin bərpası üçün, onların yetişdirilməsi üçün onların bərpasını yetişdirib ərsəyə gətiririk. Burada bizim ərazimizdə yerləşən əkillərimiz 2 şöbədən ibarətdir. Həm səpin şöbəsi, həm böyütmə şöbəsindən ibarətdir. Biz ilk öncə bu bitkiləri səpin şöbəsində toxum gətirərək yer hazırlığı aparırıq. Və burada toxumları yetişdiririk, düzəldir, müəyyən həddə çatdı, ting ölçüsən 10 sm, 15 sm dərəcəyə çatandan sonra bunları böyütmə şöbəsinə köçürürük. Böyütmə şöbəsindən müəyyən bir həddə çatılandan sonra bu həm bizim şəhərlərimizdə, parklarımızda, ümumiyyətlə həm rayon, həm də ki bizim öz bölgəmizdə, qeyri-rayonlarda bunların həm yaşıllaşdırmaya, həm də ki bizim digər ölkəmizdə olan digər meşələrin bərpası üçün, meşə bərpası üçün həm payız əkinlərində, həm yaz əkinlərində bunların köçürülməsini təşkil edirik. Bundan əlavə ərazidə təzəlikcə parnik sistemi qurulmuşdur. Parnikin əsas məqsədi ondan ibarətdir ki, təkcə yay mövsümündə deyil, qış mövsümündə də ağacların yetişdirilməsi işləri davam etsin. Ağaclar parnik şəraitində müəyyən həddə çatdıqdan sonra tinqlikdəki açıq ərazilərə köçürülür. Daha sonra bir saylı regional meşə təsərrüfatı mərkəzinin Lerik rayonu üzrə mühafizə mühəndisi Hüseynov İbrahim bildirdi ki, ümumi olaraq Lerik rayonunda 4 meşəbəylikdən ibarətdir. Bundan əlavə o qeyd etdi ki, ümumi olaraq Lerik rayonunda 4 meşəbəylikdən ibarətdir. Lerik rayonunun meşələri Rəzbandamaz Büzəzəmin, Lerik meşəbəyi və Gürcəsər meşəbəyliklərdən ibarətdir. Mühafizə mühəndisi kimi mühafizə tədbirlərini gücləndiririk. Müxtəlif vaxt və saatlarda reydlər təşkil edirik, qəfləti yoxlamalar keçirdirik. Bununla yanaşı, təhlükəsizliyin təmin edilməsi və meşə qanun pozuntularının qarşısının alınması məqsədi ilə meşəbəyliklərin və meşə gözətçilərin mütəmadi şəkildə təlimatlandığını bildiriblər. Qeyd olunub ki, çətin relyef şəraitinə baxmayaraq kəndlərlə sərhəd olan ərazilərdə mühafizə tədbirləri ardıcıl şəkildə davam etdirilir. Bir saylı regional meşə təsərrüfatı mərkəzinin direktoru Habil Əliyev bildirib ki, ərazilərin qorunması məqsədi ilə mühafizə və çəpərlənmə işləri aparılır. Bu tədbirlərin əsas məqsədi kəndlərlə sərhəd olan meşə uzaqlarının mal-qaranın təsirindən qorunmasıdır. Eyni zamanda direktorun sözlərinə görə sakinlərlə maarifləndirici söhbətlər və təbiətin qorunması ilə bağlı tədbirlər də mütəmadi şəkildə həyata keçirilir. Dilbər Vüqar qızı, Niyaməddin Əşrafov, Niyaməddin Hüseynov, Bölgə TV.